Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bu evlərin birinin videosunu sizlər üçün paylaşmışdım. İndi digər evin də videosunu səhifəmdə paylaşmaq istəyirəm. 2 dənə yanaşı evdir, kvadratları, həyətinin sotu, hər biri eynidir. Ev Zabrat qəsəbəsində, Zabrat dairəsi yaxınlığındadır. Magistral yolla məsafəsi cəmi 100 metr məsafədir. Kubcalı evdir. Qiyməti də çox münasibdir. Qazı, suyu, işığı, evin bütün kommunal xəttləri mövcuddur. Kanalizasiya xətti mərkəzidir, evin sənədi kubcadır. Təyinatı isə xüsusi mülkiyyətdir. Evin padvalına 2 yerdən girişi qoyulub, sağ tərəfdən arxasına keçmək üçün yer saxlanılıb. Ev yerdən 9 daş kürsüdə tikilib. Çardağına da girişi var. Dörd otaqdan ibarətdir. Ümumi sahəsi 130 kvadrat metrdir. Evin qiyməti isə 68 min manatdır. Real alıcıya endirim mümkündür. Səhifəmizə dəstək olmağı unutmayın. Evin 4 tərəfi də cütdaşla tikilib. Kombi xəttləri çəkilib. Bu da evimizin mətbəxidir. Evin qapıları çox bahalı qapılardır. O 100-150 manatlıq qapılardan deyil. Bu isə uşaqlar üçün nəzərdə tutulan yataq otağıdır. Dəyərli YouTube izləyicilərim, sizin də satışda olan hər hansı bir mülkünüz varsa, bizə müraciət edin, mülkünüz tez bir zamanda satılsın. Bu evin aboyları vurulub, polları laklanıb, yeni təmirdən çıxan evdir. Evin 100 metr məsafəliyindən Koroğlu və şəhər daxili bir neçə avtobus xətti işləyir. Hər tərəfi yaşayış yeridir. Əgər yanında sol tərəfdə olan evin də videosunu izləmək istəyirsinizsə, səhifəmdən keçid alaraq həmən videonu da izləyə bilərsiniz. Eyni gördüyünüz bu ev kimidir. Heç bir fərqi yox. Qiymətini unudanlar üçün sonda bir daha qeyd etmək istəyirəm. 68 min manatdır. Real alıcıya endirim ev sahibi tərəfindən inşallah ki olacaq. Videomu sonra da izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.